Greenleaf 1998-ci ildə Çində təsis edilmiş və yüksək keyfiyyətli ekoloji təmiz məhsullar istehsal edən bir korporasiyadır. Bu korporasiya gündəlik istifadə üçün nəzərdə tutulmuş geniş çeşiddə məhsullar təklif edir. Bu məhsulların sayı 7000-dən çoxdur və münasib qiymətlərlə təqdim edir. 51 milyard dollar büdcəsi olan korporasiyanın məhsul çeşidlərinə daxildir: Cialux İsveçrə elit kosmetik seriyası, iLife eksklüziv məişət məhsulları, Kariç unikal şəxsi gigiyena vasitələri, Nilrich zənginləşdirilmiş qida məhsulları Almaniya brendi, Cardil ev üçün ekoloji təmiz məhsullar, Chanere fransız elit şərabları və ətirləri, geyimlər və aksesuarlar, Kabevin zərgərlik məlumatları. Greenleaf 2018-ci ildə dünyanın ən yaxşı MLM şirkətləri arasında 70-ci yerdə qərarlaşıb. Şirkət Azərbaycanda da tam rəsmi fəaliyyət göstərir və fəaliyyətini genişləndirərək müxtəlif məhsullarını yerli bazara təqdim edir. Bu korporasiyanın rəsmi ofisi Bakı şəhərində 28 May metrosu yaxınlığında yerləşir. Greenleaf həmçinin Azərbaycanda biznes qurmaq istəyənlər üçün də böyük imkanlar yaradır. Bu korporasiyanın üstünlükləri arasında bunlar qeyd olunur: Aylıq məcburi alışların olmaması, məhsulları ehtiyacınıza uyğun olaraq istədiyiniz zaman ala bilərsiniz. Yəni hər ay müəyyən məbləğdə məhsul almaq məcburiyyətində deyilsiniz. Qrup dövriyyəsi tələbinin olmaması. Hər kəs öz sürətində inkişaf edir və heç kimə təzyiq göstərilmir. Yəni komandanız müəyyən dövriyyə etmədikdə qazancınız sıfırlanmır. Qazandığınız rütbənin saxlanılması. Qrup dövriyyəsi ilə aylıq rütbə təsdiqi tələb olunmur. Bir dəfə rütbə qazandıqda onu qorumaq üçün əlavə şərtlər tələb olunmur. Balların yığılması sistemi. Greenleaf'də qazandığınız ballar heç vaxt sıfırlanmır və istənilən vaxt avtomobil, səyahət, daşınmaz əmlak kimi mükafatlara çevrilə bilər. Bu bir çox şirkətlərdə olmayan bir sistemdir. Çünki digər şirkətlərdə topladığınız ballar müəyyən müddətdən sonra sıfırlanır. Qlobal bazara çıxış imkanı. Greenleaf yalnız lokal bazarla məhdudlaşmır. Dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərir. Bu da sizə beynəlxalq səviyyədə komanda qurmaq və daha çox qazanc əldə etmək fürsəti verir. Gündəlik qazanc. Aktivliyinizə görə qazancınızı gündəlik nağd şəkildə ala bilirsiniz. Ay sonunu gözləməyə ehtiyac yoxdur. Real biznes yanaşmasına nəzər salın. Greenleaf MLM modeli ilə işləsə də bir çox ənənəvi biznes elementlərini özündə birləşdirir. Şirkət həm passiv gəlir imkanı, həm də biznes kimi inkişaf etmək istəyənlər üçün rahat şərtlər yaradır.